Dərsə başlamaq üçün mən sizinlə paylaşım edərək, görünürmü ekran uşaqlar? Deməli, bizim bugünkü dərsimiz mövzumuz olacaq, şagirdlərin ideya və bacarıqlarına uyğun olaraq sərbəst layihələrin hazırlanması. Dərsimizin mövzusu budur. Yəqin ki, sizin sərbəst layihələriniz var və dərs zamanı bu sərbəst layihələri bizə təqdim edəcəksiniz. Odur ki, deməli, layihələri təqdim edərkən izahları da verəcəksiniz inşallah. Təbii ki, dərsimiz çox maraqlı keçməlidir. İlk olaraq sözü mən, daha doğrusu, təqdimatı Mübarizə icazə verirəm. Mübariz, buyur, layihəni təqdim elə. Mən görsənir. Bəli, buyur. Mən bu layihəmi Azərbaycanın şəhidi olan Xudayara həsr etmişəm. Bu layihəndə bu qəsəbənin divarlarla əhatə olunmuşdur. Burada girişdə gördüyünüz kimi burada yazılıb Xudayar qəsəbəsi. Buradan içəri keçid edərkən sağ tərəfdə ağaclar yerləşir. Bunun sol tərəfində isə uşaqlar üçün nəzərdə tutulmuş müvafiq oyun yerləri var. Bunun burasında isə Qarabağın ümumi xəritəsi, yəni kosmosdan necə göründüyü təsvir edilib. Burada bir uşağın trambolindən tullanması təsvir edib. Burada uşaqlar pilləkənlə qalxaraq buraya çatır. Burada isə futbol meydançası yerləşir. Bu futbol meydançasında hal-hazırda iki uşaq futbol oynayır. Burada isə müvafiq yaşayış yerləri təsvir edilmişdir. Afərin Mübariz, çox sağ ol. Çünki bu bizim bəli qəhrəmanımız 44 günlük müharibədə canını fəda etmiş şəhidimiz deməli Xudayara həsr olunan layihədir. Çox sağ ol. İkinci sözü mən ikinci təqdimatı Ayulduza vermək istəyirəm icazə. Ayulduz, buyur görüm, layihəni təqdim elə. Bəli, salam. Mən burada lunapark çəkmişəm. Adından gördüyünüz kimi lunapark. Burada hovuz var. Burada uşaqlar hovuzda çimirlər. Burada yerləncək var. Burada trambolin var. Burada binalar var. Burada yaşıllı ağaclar var. Burada futbol. Burada sürüşkən uşaqlar sürüşürlər. Burada gördüyümüz kimi dondurmacı. Burada mən yay havasıdır və burada uşaqlar marşına yiyirlər dondurma. Burada da həmin bu gördüyümüz kimi bu hovuza aid olan əşyalardır. Belə də demək olar ki, bura uşaqlar üçün istirahət yeri deyə bilərik. Bəli, lunapark uşaqların istirahəti, əyləncəsi üçün hazırlanmış bir meydançada, bəli, çox gözəl layihə yaratmışsan, həm ağaclıq, sərinlik, həm binalar, yəni yaşayış binalarına yaxın yerləşir bu lunapark, uşaqların əyləncəsi üçün, yəni oynaması üçün müxtəlif oyunlar vardır. Bəli, çox sağ ol, çox sağ ol Ayulduz, təqdimatına görə. Və üçüncü olaraq biz gəlin Mürşüdü dəvət eləyək. Mürşüd də çox gözəl layihələrin müəllifidir. Yəqin bilirsiniz, bir daha xatırladıram ki, yəni məktəblər arasında keçirilən, Respublikada məktəblər arasında keçirilən yarışmanı qazanmış. Tinkercad-da onun layihəsi birinci yer tutub, məktəbimizə uğur gətirib. Buyur görün Mürşüd, sən hansı layihəni təqdim eləyəcəksən? Mən indi Taj Mahal adlı layihəmi sizə təqdim edəcəm. Görürsüz? Bəli, görünür. Salam, bugünlər mən sizə Taj Mahal adlı layihəmi təqdim edəcəm. Bildiyiniz kimi Taj Mahal dünyanın 7 möcüzə siyahısına daxildir. Və mən bu proyektin qurulmasında heç bir dənə hazır detaldan istifadə etməmişəm. Və bir də demək istəyərdim ki, Taj Mahalın çox maraqlı bir dənə hekayəsi var. Və gəlin biz indi Taj Mahalın hekayəsində bir yerdə baxaq, video çarxı nümunəsində bir yerdə baxaq. Bəli, video çarxı da Mürşid özü hazırlayıb. Gəlir səsin. Salam, mən Ali
Hüseyinzade adlı 20 nömrəli məktəb liseyinin 6 əsinfin şagirdi Hüseyin Mürşüdüm. Bu günləri mən sizə Tac Mahal adlı layihəmi təqdim edəcəm. Bildiyiniz kimi Tac Mahal dünyanın 7 möcüzə siyahısına daxildir. Tac Mahal 17-ci əsrdə Hindistanın Agra şəhərinin Camma çayının sahilində Şahcahanın əmriyle tikilmişdir. Qeyd etmək istəyirdim ki, Şahcahan məşhur Manqul xanının Timurləngin nəslindəndir. Şahcahan və Mumtaz Mahal bir yerdə 17 il yaşadılar və bu vaxt ərzində onlar bir-birini çox sevirdilər. Birgə yaşadığı dövrdə onların 13 övladı dünyaya gəlir. Şahcahan hər bir üçlərə gedən zaman onunla bir yerdə Mumtaz Mahal da gedirdi. Belə cür hər bir üçlərin birində onların 14-cü övladı dünyaya gəlir. Mumtaz Mahal isə öz dünyasını dəyişir. Bu itki ilə razılaşmayan Şahcahan özünə söz verir ki, o Mumtaz Mahala olan sevgisini əbədiləşdirəcək və Agra şəhərində möhtəşəm bir mavzeli məscid tikdirəcək. Bir ildən sonra Şah Agra şəhərinə qayıdır və Camma çayının sahilində Mumtaz Mahalı basdırır və onun yanında Tac Mahalı tikdirir. Qeyd etmək lazımdır ki, o Tac Mahala 22 il və dövlət xəzinəsinin 80%-ını sərf edir. Çox maraqlıdır ki, onların dünyavi məhəbbəti də 22 il davam edir. Tac Mahalın tikdirilməsi üçün Avropadan, Türkiyədən və Ərəbistandan məşhur arxitektorlar dəvət edilmişdir. Tac Mahal bütövlüklə ağ mərmərdən tikilmişdir və rubinlə, almazla, brilyantlarla və bir çox bahalı daşqaşlarla bəzədilmişdir. Və qeyd etmək istəyərdim ki, Tac Mahalın gözəl naxışlarla bəzədilmiş, nəhəng və gümüşdən hazırlanmış darvazası var idi. Lakin bir çox müharibələr nəticəsində bu darvaza uğurlanır və hal-hazırda onun əvəzinə mis darvaza durur. Tac Mahalın tikilməsində 20 mindən çox insan iştirak etmişdir. Şahcahan rəhmətə gedəndən sonra onu adi insan kimi, yəni heç bir təntənəli mərasim keçirmədən Mumtaz Mahalın yanında basdırılır. Qeyd etmək istəyirdim ki, mənəmişəki kimi heç bir dənə hazır detaldan istifadə etməmişəm və hər bir detalı yenidən özüm qurmuşam. Çox sağ ol Mürşüd, çox gözəl layihədir. Afərin sənə Mürşüd. Və deməli biz indi təqdimat üçün, təqdim etmək üçün Mələyə icazə veririk. Mələk, buyur görüm, sən də öz layihəni təqdim elə. Salam, mən bu layihədə Novruz bayramını təsvir etmişəm. Burada Novruz bayramından qabaq bildiyiniz kimi çərşənbələr qeyd olunur. Bu çərşənbələr qeyd olunduqdan sonra isə Novruz bayramının özünü qeyd edirlər. Novruz burada gördüyünüz, mən bu layihədə gördüyünüz üzrə Novruz xonçası və səməni təsvir olunmuşdur. Bu xonçanın içərisində qoz, kişmiş, rənglənmiş yumurta, çay, paxlava və s. vardır. Buradakı övün və burada iki şam və stəkanlar təsvir olunmuşdur. Burada divarlarda gördüyünüz isə bəzədilmiş xalçalardır. Çox sağ ol Mələk. Sən deyə bilərsən mi? Səmənini hansı elementlərdən yığmısan? Səmənini yaxınlaşdır. Səmənini burada gördüyünüz silindir vasitəsilə yaratmışam. Buradakı bant isə bu özümün yaratdığı bir elementdir. Aferin. Bəs, bəli, silindirlərdən qurub, kopyalayıb, çoxaldıb, birləşdirmişsən. Aferin. Bəs sən deyə bilərsən mi? Şamları bəs necə hazırlamsan? Şamları. Şamlar da burada görmüş silindirlə və üzərində yanan alov isə özünün yaratdığım bir elementdir. Yəni, çəkmişsən onu həmin iş stolunda və yaratmışsan. Afərin, afərin sənə Mələk. Çox gözəl bayram süfrəsi düzəltmişsən. Xonça, içində səməni və ətrafında isə bayram cövizləri və paxlava, şəkərbura, deməli, qoğal. Sən deyə bilərsən mi, paxlava, şəkərbura, qoğal hansı ünsürləri, təbiət ünsürlərini xarakterizə edir? Deyə bilərsən mi?
baharın təmsil. Bəli. Qoğal günəşi, şəkər bura ayı, paxlava isə su damlasını, yəni keçirdiyimiz 4 çərşənbənin elementləri, cövizlər isə uşaqlar torpağı xarakterizə edir. Yəni 4 ünsürün birlikdə, yəni birləşməsi kainatı yaradır. Kainatda da təbii ki, insanların, canlıların yaşaması üçün mühit yaranır. Odur ki, bu gözəl bayram bizim evlərimizdə çox gözəl keçirilir. Çox gözəl keçirilir. Onu da deyim ki, indi pandemiya vaxtı olduğuna görə, koronavirusun yayılmasına görə ikinci, yəni Novruz bayramıdır ki, dövlət tərəfindən təmtəraqlı keçirilmir. Turistlər artıq azdır. Çünki toplaşmalar, yəni sosial məsafəni gözləmələri, yəni pozmamaq məqsədi ilə dövlət bu tədbirləri təmtəraqlı surətdə keçirilməsini artıq məhdudlaşdırıb. İnşallah pandemiya qutarandan sonra isə həmişəki kimi meydanlarda, parklarda, içəri şəhər və gözəl bayram tədbirləri, gözəl bayram konsertləri keçiriləcək və təbii ki, biz də deməli buna şahid olacağıq. Çox sağ ol Mələk təqdimatına görə, bayram ərəfəsində yaşadığımıza görə bu təqdimatı sən hazırlamışsan. Afərin sənə mənim balam. İndi isə biz sözü verək Mübarizə. Mübariz, sənin hansı təqdimatın var? Buyur görüm. Mən də layihəmi Novruz bayramına həsr etmişəm, sinif yoldaşım kimi. Yalnız mən bu layihəmi Tinkercad-da yox, Microbit-də işləmişəm. Burada mən Novruz bayramı haqqında yaratmışam və indi isə burada yazılan sözlər, indi isə izləyək. Deməli, A düyməsinə basanda Novruz yazılacaq, bunları da təqdim etməlisiniz. Bəli. Novruz bayramınız. B knopkasına basanda isə mübarək. Bəli, B düyməsinə basanda mübarək sözü deməli mikrobitimizdə görünəcək. A B-ni yazanda isə dönürək sıxır. Bəli, üçüncü düymə isə mikrobitdə yoxdur, yəqin bilirsiniz. Və mikrobitdə olmadığına görə biz onu yaratıb mübariz və bir də onu deməli klikləsək, döyünən ürəyi biz orada gördük. Çox sağ ol mübariz, gözəl layihədir. Bu proqramlarla siz bəli, həmişə işləyəcəksiniz, təkmilləşdirəcəksiniz və onu da deyim ki, ümumiyyətlə deyə bilərsiniz mi uşaqlar, sistem sözlüyün mənası nədir? Mübariz deyə bilərsən mi? Hansı elmləri, hansı daha doğrusu elmlərlə əlaqədardır sistem sözü? Mən sistem sözünün özüm gələcək inkişaf etmək deməkdir. Yəni, biz bunları düzəldərək bəzi şeyləri öyrənirik, daha da təkmilləşdiririk. Ay Ulduz, buyur görüm, əlavə eləmək istəyirsən. Bəli, müəllimə, sinif yoldaşımın dediyi kimi, həm də bu elmi bacarıqları da daha yaxşı sərf edilir. Sistem sözünün mənası 5 elmin birləşməsi deməkdir. Bunu siz bilirsiniz. Ona mən deyim. Buyur görüm Gürşüd. Sistem sözünün mənası 5 elmin birləşməsindən S, science, yəni elm, T, technology, yəni texnologiyalar, E, engineering, inženeriya, art, rəssam. Mühəndislik. İnjineriya, rusca mühəndislik. Mühəndislik. Bir də M, math, riyaziyyat yəni deməkdir. Çox sağ olun. Bax, siz bunları layihələri işləyərkən həm Tinkercad proqramında, həm də Microbit proqramında bu 5 elmi dizayn eləməyi bacarmışsınız. Riyaziyyata, yəni ölçüləri kiçiltmək, böyütmək və kəsmək, nə bilim, birləşdirməklə riyazi işlər görmüşsünüz. Eyni zamanda çox gözəl görkəmlər yaratmışsınız. Texnologiya, müasir texnologiyadan istifadə etməklə, təbii ki, kompüter texnologiyasından istifadə etməklə siz bu işlərin öhdəsindən çox bacarıqla gəlmişsiniz. İndi isə gəlin sözü verək Zəhraya. Zəhra balamız görək bizə hansı layihəni təqdim edəcək. Buyur Zəhra. Deməli Zəhra telefonda hazırlayıb, telefonda işləmək bir qədər çətinlik yaradır. Notebookda, planşetdə, kompüterdə bunları rahatdır hazırlamaq. Telefonda isə kiçik ölçüləri yaratmaq, rəng palitrasına müraciət eləmək bir qədər çətindir. Ancaq buna baxmayaraq Zəhra bu işin öhdəsindən yəqin ki gəlib. Buyur Zəhra. Tamam, mən burada mətbəx mebeli hazırlamışam. Burada dolablarım var. Bəzi dolablarımın qapısı şüşəlidir.
Bu dolabın içərisində görmüş olduğunuz kimi şüşədən fincanlar vardır. Burada bəzi mətbəxlərdə olmasa da soba vardır və qabiyan. Qabiyan hər mətbəxdə olmur, sadəcə bu mətbəximdə qabiyanı da qeyd etmişəm, yəni hazırlamışam. Burada soyuducum vardır. Masa, döşəmədə xalça hazırlamışam. Bu mənim öz fikrimdir. Yəni heç yerə baxmadan özüm hazırlamışam bu xalçanı. Masa ətrafında isə iki dənə stulu var. Masanın üzərində isə fincan var. Sobanın üzərində qaz var. Qazın üzərində isə qazan vardır görmüş olduğunuz kimi. Qazanın yuxarısında isə aspirator vardır. Aspiratorun yuxarısına da dolab qoymuşam. Dolabın içərisində boş qablarım vardır mənim. Və afərin, çox gözəl hazırlamışsan. Mətbəxi olduğu kimi təqdim eləmişsən. Onu da deyim ki, hər mətbəxdə ola bilər ki, olmasın. Ancaq çox mətbəxlərdə qabıyan qoyulur. Və təbii ki, burada bəli, su deməli, çanağı qoyulub, su və isti soyuq suları açıb tənzimləmək üçün yəni quraşdırmışam burada deməli dəstəkləri. Çox sağ ol, afərin sənə və gördüyün iş doğrudan da səliqəli və çox gözəl yerinə yetirilib. Çox sağ ol, Zəhra. Bu işi görmək üçün nə qədər vaxt sərf eləmişsən? 2 saat, bəli. Çünki telefonla işləmək daha rahat deyil. Saatlara, dəqiqələrə başa gəlir hər bir iş. Ona görə də sənə afərin deyirəm. Çox gözəl yaratmışsan. Çox sağ ol, Zəhra. Və biz indi yenidən yenə Mürşidə icazə verək. Mürşidin layihələri çoxdur. Bir listəsini burada bizə nümayiş elətdirəcək. Buyur görün, Mürşid, növbəti layihə necə alınır? Nizami Gəncəvinin məqbərəsi layihəni mən indi sizə təqdim edəcəm. Yəni, görürsüz? Bəli, görünür. Nizami Gəncəvinin məqbərəsi adında layihəmi təqdim edəcəm. Qeyd etmək istədim ki, mən bu layihənin qurulmasında heç bir dənə hazır detaldan istifadə etməmişəm. Yəni, hər bir dənə detalı yenidən özüm qurmuşam. Və bundan başqa da bildiyiniz kimi, biz bu il Nizami Gəncəvinin 880 illik yubileyini respublika səviyyəmizdə keçirəcəyik. Çünki bizim prezidentimiz İlham Əliyev 2021-ci ili Nizami Gəncəvinin ili kimi elan etmişdir. Və hətta 1991-ci il UNESCO tərəfindən dünya səviyyəsində Nizami Gəncəvinin ili kimi elan olunmuşdur. Və Merkuri planetində tapılan kraterlardan birinə Nizami Gəncəvinin adı verilmişdir. Və mən bu layihənin layihəyə video hazırlamışam və gəlin biz bir yerdə bu videoya videonu dinləyək. Şagirdi Hüseyin Mürşidəm. Bu videoda mən sizə Nizami Gəncəvinin məqbərəsi adında layihəmi təqdim etmək istərdim. Bildiyiniz kimi 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan olunub və Nizami Gəncəvinin 880 illik yubileyi ümumdünya səviyyəsində qeyd olunacaq. Nizami Gəncəvi, atanın oğluna nəsihəti. Oğul, sözlərimə yaxşı qulaq as. Ata nəsihəti faydasız olmaz. Nə hiləgər, nə də vicdanı dar ol. Al bilən, al duyan bir sənətkar. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan, yaxşıdır yarımçıq babakçılıqdan. Məndən söyləməkdir, səndən işitmək. Bir insan əli boş gəzməsin gərək. Thank you.
Mürşüd, belə gözəl layihəni yaratdığına görə çox sağ ol, əziz balam. Doğrudan da bu il Nizami ilinə bir çox tədbirlər hazırlayır. İlkin olaraq Mürşüd 6A sinifinin şagirdi, bu gözəl layihənin müəllifi oldu. İnşallah bu layihəni biz Facebook'da da paylaşacağıq, layihələriniz uşaqlar. Çox sağ olun. İndi isə gəlin sözü verək Vüsala. Vüsal, buyur görüm, sən hansı layihəni yaratmışsan? Mən forumla bir layihəsini yaratmışam. Elə isə buyur. 3 ildir ki ölkəmizdə forumla bir keçirilir. Pandemiya əlaqədar hələ ki təxirə salınıb. Mən burada ona aid layihə hazırlamışam. Mən burada komandaların adını yazmışam. Bəli, komandaların adı yazılıb, 4 komanda yarışacaq. Afərin. Bütün bu detalları mən özüm hazırlamışam. Yarış maşınları yaratmışam. Start və finish xəttini yaratmışam. Bir dəqiqə keçirilən Formula 1-lərin, Formula 1 yarışlarının işarəsini hazırlamışam. Bəli. Emblemi də bu. Afərin. Maşınları yaxınlaşdır. Göstər bizə. Deməli, startdadır maşınlar. Yəni, bu startda olan maşınlara işarə verilən kimi yarışma başlanacaq. Yaxınlaşdırırsan, yan profildən də yaxınlaşdır, baxaq. Afərin. Onu da qeyd edeyim ki, Vüsalın dediyi kimi, Formula 1 yarışması bizim ölkəmizdə artıq 3 il keçirilib. Pandemiyaya görə bir daha təkrarlayıram, bu yarışma dayandırılıb. Çünki insanların kütləvi, yəni sosial məsafəni gözləməməsi, kütləvi yığışması olmaz. Artıq 2 ildir ki, bu yarışma dayandırılıb ölkəmizdə. İnşallah növbəti ildə, pandemiya qutarandan sonra, yəqin ki, elə növbəti ildə yox, bu ildə də yarışma, yəqin ki, xəstəlik bitəndən sonra yəni keçirilə bilər. Ümid varıq ki, inşallah keçiriləcək. Çox sağ ol, Vüsal. Afərin sənə. Gözəl layihədir. Yəni, doğrudan da şagirdlərimiz müxtəlif mövzulara yəni, müraciət eləmişsiniz. Afərin sizə. İndi isə gəlin İmana söz verək. İman, sən də layihə yəqin ki, hazırlamışsan. Buyur görüm, hansı layihədir? Mən bu cümlədə katapulta layihəsi hazırlamışam. Amma gəlin bu layihəni göstərməmişdən əvvəl sizə katapulta haqqında məlumat verim. Katapulta Bardın ixtirasından əvvəl orta əsrlərdə rəqibə hücum etmək üçün əsas vasitələrdən biri katapult kimi sadə atıcı maşınları idi. Katapultlar çox təhlükəli və fərqli zərərverici funksiyalardan malik mərmilərdən, müxtəlif dairəvi daşlar, dəmir oxlar, zərərli ilanlarla dolu səbətlər, qaçıranla dolu yanan çəlləklər, şərbətə bənzər kimyəvi preparatlar, və iri boynuzlu malqaranın peyini və s. ibarət böyük və qüvvətli maşınlar idi. Bir neçə günlük katapultoyların mühasirədən sonra bir neçə fut qalınlığı olan qəssizlər rahatlıqla çıngıl yığımına çevrilə bilərdi. Katapult sözünün kökü qədim Yunan dilindəki tullamaq, aşağıya atmaq mənasını verən sözdən yaranır. Katapult öz yükünü hərəkəti üçün yığılmış potensialın enerjinin qəflədən atılmasını istifadə edə mühasirəsi lazımdır. Mən bu günləri mikrobitdə katapult layihəsini düzəltmişəm və bu layihəni işə salanda katapult sözü yazılır. Afərin, afərin, İman, çox sağ ol. Çox gözəl layihədir. Bəli, indi düzdür, müasir silahlar var. Bizim mənfur düşmənlərimiz, bizim sivil şəhərlərimizi çox kütləvi qırğına səbəb olan silahlardan atəşə tutmuşdular. Yəni, Allaha şükürlər olsun ki, artıq müharibə nəticəsində biz işğalda olan torpaqlarımızı da azad eləmişik və təbii ki, orada xarabazarlığa çevrilmiş bu torpaqlarımızı abadlaşdırılır. Dövlətimizin, ölkəmizin prezidenti, Ali Başkomandanımız İlham Əliyevin göstərişi ilə kommunal xətlər çəkilir.
çəkilir, yollar çəkilir, aeroport binası tikilir və təbii ki, bir ilə, iki ilə inşallah onların Gülüstana çevrilməsini biz şahidi olacağıq və oranı indi seyr edən xarici jurnalistlər, ateşələr, səfirliklər gəlib görüblər, baxıblar, dəvət olunublar. Bir neçə ildən sonra onların Gürcüstana çevrilməsinin şahidi olacaqlar. Və mən istəyirəm ki, sonuncu olaraq sözü yenə Mürşidə verək. Mürşid, buyur görüm. Mən sizə aballaşdırma... Vaxtımız sona çatmaq üzrədir. Ona görə uşaqlar, üzrlü hesab eləyin. Layihələrinizin qalanına növbəti dəfə baxarıq inşallah. Buyur Mürşid. Görünür sizdə. Bəli, görünür. Mən indi sizə aballaşdırma adlı layihəmi təqdim edəcəm. Bu layihəni Azərbaycanın bir çox bölgələrində tətbiq etmək olar. Lakin mən istəyərdim ki, bu layihəni Qarabağda tətbiq etsinlər. Daha sonra gördüyünüz kimi, mən öz layihəmdə kiçik şəhər qala divarları ilə əhatə olunan şəhəri tikmişəm, qurmuşam, aeroportu qurmuşam və məscidi qurmuşam. Qeyd etmək istəyərdim ki, məscidin özü ərəb hərfləri ilə bəzənmişdir. Və Cigir Kartın özün ərəb hərflərinin səhv yazdığına görə, düzgün yazmamadığına görə, mən məcbur oldum ki, burada gördüyünüz hər bir ərəb sözünü, hər bir ərəb hərfini yenidən özüm Cigir Kartda qurum. Və mən bu layihəni video formasında sizin üçün hazırlamışam. Və gəlin biz bir yerdə bu videoya baxaq. Hüseyin Zadadına, İlhan Məhəmməd Məhzəyinin 6 əsrin şagirdi Hüseyin'in mürşüdü. Bu videoda mən sizə abadlaşdırma adlı layihəmi təqdim edəcəm. Bu layihəni Azərbaycanın bir çox bölgələrində tətbiq etmək olar. Lakin ilk növbədə 30 illik həsrətini çəkdiyimiz İgid əsgərlərimizin qəhrəmanlığı nəticəsində və şəhidlərimizin qanı bahasına əclaf və namərd ermənilərinin işğalından azad etdiyimiz doğma Qarabağ yurdumuza aid etmək istərdim. Hələ də Qorqud'dan bilirik ki, əgər torpağı qorumadınsa, onu əkib becərməyə dəyməz. Əgər əkib becərmədinsə, onu qorumağa dəyməz. Bu səbəbdən mən ilk növbədə torpaqlarımızı qədim arxitekturasına aid olan möhkəm qala divarları ilə əhatə etdim. Gördüyünüz kimi şəhərin girişində kiçik bir yarmarka var. Daha sonra siz yeni asfaltla çəkilmiş yolları görə bilərsiniz. Burada siz kitab şəklində olan və qarmuşka stilində düzülmüş, yeni tikilmiş binaları görə bilərsiniz. Və gördüyünüz kimi binaların üstündə 8 gülşəli qızıl rəngində ulduz var. Bu binalar yaşayış masivi kimi, poliklinika, hospital, məktəb və bir çox məqsədə istifadə oluna bilər. Məqsədlərdən asılı olaraq bu binaları daha da hündür dikmək olar. Daha sonra siz furtboz görə bilərsiniz. Nə vaxtsa qədim zamanlarda bu həmin furtboz həmin bu qala şəhərinin qorunması üçün istifadə olunurdur və bir çox yadellilərin hücumlarından şəhəri qoruyurdur. Yəni, şəhərinin keşiyində duran iqid əsgərlərimiz qoruyurdur. Daha sonra gördüyünüz kimi furtbozdan ən uca nöqtəsində bizim gözəl üç rəngli bayrağımız dalğalanır. Digər tərəfdə isə siz müasir üslubunda tikilmiş dayanacaq görə bilərsiniz. Həm də dayanacaqda Tesla avtomobilləri üçün elektrik doldurma məntəqəsi vardır. Daha sonra siz mərmərdən tikilmiş məscidi və məscid üçün tikilmiş mərmərdən böyük nəhəng bir konstruksiyanı görə bilərsiniz. Bu məscidi mən tam kreativ qurmağa çalışmışam. Gördüyünüz kimi bu məscid ağ mərmərdən olan və qeyri-standart formaya malik olan 5 minarəli məscid. Bu məscid Quranımızda yazılan müqəddəs sözlərdən və Allahın adı ilə bəzədilmişdir. Bu ərəb yazıları tək naxış deyillər. Bunlar həm də funksionaldır. Bunlar sarı və mavi rəngli şüşədən qurulduğuna üçün bunlar həm də pəncərə rolunu oynayır. Yəni, günəş şüaları bu naxışlı pəncərədən məscidin içini işıqlandırır. Burada siz innovativ aeroportu görə bilərsiniz. Bu aeroportda siz aeroportun binasını, dispetçerskaya vırşqanı və daha sonra da aeroportu tərk edən təyyarəni görə bilərsiniz. Və həmişəki kimi mən bu layihədə heç bir dənə hazır detaldan istifadə etməmişəm və hər bir detalı yenidən özüm qurmuşam. Qeyd etmək istərdim ki, mən bu layihədə klassisizm, modernizm və hətta postmodernizmə aid olan ideyalarımı reallaşdırmağa çalışmışam.
Çox sağ ol Mürşid. Bu gözəl layihəyə görə ümidvaram ki, Qarabağın inşallah bərpasında, Qarabağda olan evlərin tikilisində sənin bu layihənə əsasən də, yəni bir qəsəbə salınacaq və yaxud da bir şəhər salınacaq. Mən buna ümidvaram inşallah. Dərsimiz çox uğurla başa çatdı. Layihələriniz çox gözəl idi və yeni layihələr yaratmaqda davam edin və biz inşallah bu layihələrlə ölkəmizin abadlaşdırılması, tarixinə və təbii ki, digər işlərə görə deməli layihələrinizi mən gözləyirəm və bugünkü dərsimizi isə yəni bağlı elan edirəm. Dinlədiyinizə görə, iştirakınıza görə təşəkkür edirəm. Sağ olun uşaqlar. Sağ olun. İnşallah növbəti dərslərimizi pandemiya müharibəsinə qalib gəlməklə sinif otaqlarında davam etdirmək ümidi ilə ayrılıram sizdən. Bir daha sağ olun.